Büyük Britanya'nın Oxford Üniversitesi'nin alimleri koronavirusa yoluxduqda ölüm riskini artıran əsas amillər barədə məlumat veriblər. Bir qaz oxu aza istinadən bildirir ki, tədqiqatçılar Böyük Britaniyanın milli səhiyyə xidmətlərinin bütün pasiyentlərinin 40%-ni təşkil edən 17 milyondan çox yetkin insanın məlumatlarını və 10.926 ölüm faktını təhlil ediblər. Araşdırma zamanı COVID-19'dan kişilərin, yaşlı insanların və tənha yaşayanların digərlərinə nisbətdə ölümə ehtimalının 1,59 dəfə daha yüksək olduğunu təsbit edilib. Bundan əlavə Afrika və Asiya mənşəli olanlar digərlərinə nisbətən daha çox risk qrupundadırlar. 80 yaşdan yuxarı insanlarda koronavirus infeksiyası nəticəsində ölüm riski 50-59, yaş arası insanlara nisbətən 20 dəfə yüksəkdir. Təhlükəli amillərə həmçinin piyələnmə, diabet, ağır astma və digər tənəffüs xəstəlikləri, ürək, qaraciyər, nevroloji və autizm xəstəliklərinin xroniki halı daxildir.